Qazax Olimpiya İdman Kompleksində əlbəyaxa döyüş növlərindən olan Kombat Jiu-Jitsu üzrə turniri təşkil olunub. Silahlı Qüvvələr gününə həsr olunan uşaq, yeniyetmə və gənclər arasında yarışın əvvəlcə açılış mərasimi baş tutub. Burada şəhərin tanınmış idman mütəxəssisləri, məşqçilər və veteran idmançılar iştirak ediblər. Əvvəlcə yarışın baş hakimi Rəsul Məmmədov yarışın iştirakçıları, məşqçilər, komandalar və təşkilatçıları tamaşaçılara təqdim edib və bundan sonra bir sıra çıxışlar olub. İlk olaraq söz yerli gənclər və idman idarəsinin rəis müavini Sahib Namazova verilib. İdman idarəsinin rəis müavini yarış iştirakçılarını salamladıqdan sonra Milli Ordunun yaranma günündən bəhs edib. Həmçinin natiqlər Jiu-Jitsu idman növündən də bəhs ediblər. Çıxışlarda bu idman növünü ölkədə belə yarışlar keçirməklə daha da populyarlaşdırmağın vacibliyi vurğulanıb. Çıxışların sonunda Olimp İdman Klubunun direktoru Arzuman Abdulkərimova xüsusi hədiyyə verilib. Hədiyyəni klubun vitse-prezidenti Şahsuvar Məhiyyəddinov təhvil aldıqdan sonra dövlət himni səsləndirilib. Dövlət himni səsləndirildikdən sonra isə döyüşlərə start verilib. Əvvəlcə tatami üzərinə 8-11 yaş kateqoriyasından olan idmançılar çıxıblar. İlk döyüşdə Bakının Ruslan İdman Klubunun üzvü Şəmkir komandasının idmançısı ilə üz-üzə gəlib və paytaxt təmsilçisi sonda 7-6 hesabı ilə rəqibindən üstün olub. Ümumilikdə turnirin keçirilməsində məqsəd kombat jiu-jitsu növünün ölkədə populyarlaşması və məqsədyönlü inkişaf etdirilməsi, məşqçilər, hakimlər və idmançıların ustalıq dərəcəsinin artırılması, sözü gedən idman növü üzrə ölkədə fəaliyyət göstərən filialların və klubların işinin təkmilləşdirilməsi, istedadlı idmançıların yığma komandalara cəlb olunması, həmçinin idmançıların kombat jiu-jitsu üzrə Avropa və dünya çempionatlarına mütəşəkkil formada hazırlanmasıdır. Turnirdə 8-11 yaşlı uşaqlar, 12-13 yaşlı yeniyetmələr və 16-17 yaş kateqoriyasından olan gənclər mübarizə aparıb. Yarışda 9 komandadan 110-a yaxın idmançı iştirak edir. O cümlədən Bakı şəhərindən, rayonlar, ayrı-ayrı rayonlardan və o cümlədən Qazax rayonu. Olimp İdman Klubu da müntəzəm olaraq, respublika səviyyəli hər bir tədbirə uyğun olaraq müəyyən yarışlar, əlbəyəxə döyüşünə, dümayiş işlə, gol yarışlarında, yəni öz əlimizdən gələni klubumuzun rəhbəri tərəfindən əsirgəmirik. Gələcəkdə də inşallah böyük, bundan da böyük yarışlarımız. Qarşıda bizi Qazax şəhərində, inşallah mən yəqin ki, avqustun axırı, sentyabrın əvvəli beynəlxalq turnir, yəni kombat jiu-jitsu üzrə beynəlxalq turnir təşkil olunacaq inşallah. Yəni bu yarışda da seçim, bu yarışlarda iştirak edən idmançıları seçib üzə çıxartmaqdır. Ümumilikdə Yaponiyada yaranan jiu-jitsunun 900 illik tarixi var. Bu idman növünün dünyada 3 federasiyası fəaliyyət göstərir. Belə ki, 3 növə bölünən jiu-jitsu, kombat, idman və Braziliya federasiyalarının özünə məxsus ayrı-ayrılıqda qaydaları ilə fəaliyyət göstərir. Ölkəmizdə isə 1998-ci ildən bu idman növü fəaliyyətə başlayıb. Azərbaycanlı idmançılar isə ilk beynəlxalq yarışını 2005-ci ildə MDB ölkələri çempionatında keçirib. Hətta bu idman növü üzrə ölkəmizdə dünya və Avropa çempionu da var. Azərbaycanda bu idman növünün federasiyası olmasa da, Beynəlxalq Kombat Jiu-Jitsu Federasiyası ölkəmizdə fəaliyyət göstərən milli nümayəndəliyi tanıyıb və bu iş Qalxan İdman Klubuna tapşırılıb. Yarış Beynəlxalq Kombat Jiu-Jitsu Federasiyasının Azərbaycan nümayəndəliyi və Qazax Olimp İdman Klubunun təşkilatçılığı ilə keçirilib. Tatami üzərində gedən döyüşləri Beynəlxalq Qurumun Azərbaycan nümayəndəliyi tərəfindən təyin etdiyi baş hakimin rəhbərliyi altında hakimlər kollegiyası idarə edib. Yarış Beynəlxalq Kombat Jiu-Jitsu Federasiyasının qaydaları ilə keçirilib. Həmçinin döyüşlərə Olimpiya sistemi tətbiq olunub. Nəzərinizə çatdırmaq istəyərdim ki, bizim mərkəz Azərbaycanda kombat jiu-jitsunu və əlbəyəxə döyüş imsa versiyasını inkişaf elətdirir. Bakı şəhərində kombat jiu-jitsunu 4 klub inkişaf elətdirir, regionlarda 5 klub. Yəni ümumiyyətcə hal-hazırda 9 klub şəklində biz bu idman növünü çalışırıq inkişaf elətdirməyə. Brazilski jiu-jitsu, yəni ki bu güləş fəndləridir və parterdə aşağı səviyyədə, yəni ki bu boğucu fəndlər də ağırdıcı fəndlərdir və cürbəcür yerdə olan fəndlərdir. Kombat jiu-jitsu bu kontaktı, yəni tam kontakt döyüş növüdür və idman jiu-jitsu yarım kontakt döyüş növüdür. Bundan fərqlənir. Qazaxda Silahlı Qüvvələr gününə həsr olunan kombat jiu-jitsu turnirinin keçirilməsi artıq ənənə halına gətirilib. Belə ki, üçüncü dəfədir ki, Qazax Olimpiya İdman Kompleksində təşkil olunan yarışda 9 klub, Gəncə, Şəmkir Əlibəyaxa Döyüş Məktəbi, Müşviqabad İdman Mərkəzi, Qalxan İdman Mərkəzi, Kombat Jiu-Jitsu Xayibusa Klubu, Bakının Ruslan İdman Klubu, Wester Fight, Daxili İşlər Nazirliyinin İdman Cəmiyyəti və Qazaxın Olimpiya İdman Klubundan ümumilikdə 110 idmançı birincilik uğrunda mübarizə aparıb. Sonda isə yarışda 1, 2 və 3-cü yeri tutan idmançılar təşkilat komitəsi tərəfindən diplom və medalla mükafatlandırılıblar. Vüqar Qarayev, Samir Qarayev, TTV Qazax.